good friend to the heart of mine. In her eyes is kind, there's no comfort in the truth. Ağa Mehdi Mirzəyev dostlar. Tünzəli xanım, buyurun, bu çıxışla bağlı fikrinizi bildirin. Mehdi, maşallah, səs rəngi və çox yaraşır mahnı. Xüsusilə mahnının ikinci hissəsində elə qəşəng açıldın ki, mən onu gözləyirdim. Belə açıla-açıla getdin. Sonunda belə əsl klas göstərdin. Doğrudan səs rəngi və yəni həm George Michael'ı xatırlatdın, bir də ki bir şey söyleyeyim. Bu o qədər çox populyar və tez-tez oxunulan mahnıdır ki, çox ifaçı oxuyur da dünyada. Bunun hər zaman bir tərəfli riski olur ki, hamı oxuduğunu sən necə oxuyasan ki, o yenə də özünə məxsus olsun. Mahnı hədsiz dərəcədə dünyanın qulağındadır, amma sən onu bacardın. Afərin sənə. Nə gözəl. Eldar, buyurun. Mehdi, bilirəm içində çox həyəcanlısan, amma səsində o rahatlığı tapdım. Sən özündən zövq aldın, mahnıdan zövq aldın və hər şey çox, çox yüksək səviyyədə idi. Murad, bəs siz necə Ağa Mehdi'dən zövq aldınız? Dilimin ucundan qopardı o ifadəni. Eldar həqiqətən də Ağa Mehdi ifa edən zaman bu bütün nömrədən, bütün baş verənlərin elə bir zövq alırdı. Və ümumiyyətlə, mənim üçün George Michael bərabərdir zövq. Bu bir ayrı mövzudur. Yeri gəlmişkən, Ağa Mehdinin sırğası, küpəsi və eynəyinə rəğmən Ağa Mehdi idi. Klas. Çox sağ olun. Xarizma var idi. Çox sağ olun. Maraqlıdır, ustadınız da zövq alıb yoxsa yox, amma bunu öyrənəndə biz sizi mütləq səhnəyə çağıracaq. Gəlin obrazlı bizim iştirakçımızı alqışlarla hələlik səhnə arxasına yola salaq.